Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Mən nə moşnu xalayam, ə? Yaxınlar gidin yanaq. O nə də? Bu ona bax. Qəşək kostümüm var, ha? Pit çat diye. Yeriməyi vapşe də yani. Aa, bəlkə də talan yeri işidir. Bu belə yavaş-yavaş gəzməsi. Yox, yeri-yeri shift-i bassa saxlayır. Buna bax, deməli biz həm nə öyrəndim? Qəpiklər var, biz hansı ki xərcləmək istəmirdik. Bəli. Bas xərclə onları, onlar ancaq bura aiddir. Nəyə, hara? Ancaq bu şeyə, bu location-a, yəni oradakı şeylərə aiddir. Maşınqaya, hə? Hə. Ya o, bəli, o qəpiklər, qəpiklər, outpost qəpiklər dediyim qəpiklər, biz həm nə üçün lazımdır? Hardan tapılır daha doğrusu? Onlar üçün mən gərək, daha doğrusu biz gərək balıq tutaq, balıq tutulan balıqları aparıb sataq, denən hə, temaya bax. Hə. Tutulan balıqları sataq, hər satdığımız balığa görə bizə orada bonus gələcək də, həmən bonusdan biz o qəpikləri verəcək. Bizim bir dənə də görüm, hardan tapırdıq o balıqları. Qəşək kimə satır o balıqları? Outpostu gedirsən, prosta yolda tapırsan. Gəyini bir sən nə tövsiyə edirəm? Gəb dən yemək bişirək hər yerdə babat. Gedək, çünki keçən dəfə yemək qaldıqda pis günə düşdük. 6 dənə plastikində kraft. Kraft? Sö, indi juicerimiz var, bax, sok çəkən, sok cəldən. Juicer? Bax, bax, bax. Dolaşım, kim juicer? Gözdə də hələ heç kimi juicer eləmir, buna bax. Baxın, baxın, baxın. Ay, ay, bunun baterkası qutarıb. Nəyin? Sizin də, zibil qabının. Aha, titanium ingot istəyirik, 4 dənə. Vay içinə bəhməz. Var azından, var, şükür ki var. Nəysə, qoy onda bir dənə bundan üzərdə görək, nə qarır bu. Bütün batareykaları dolduraq. Plank. Bir görüm planqlarında. Qoy ikinci mərtəbəyə çıxaq, nəsə yekə bir şeydir. Oha. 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 Oha diyorum. Konkret oha. Bunu sənin evinin küncünə qoyuram da, brad. O nədir ki, brad? Qaçırdım. Ooo, yeniləyir o batırkanı. Ha, prosto çıxardıq, qoymaq lazımdır ora hamısını. Nice, green energy, I like it. Hadi. Gözdə, bu kompot düzəltdirir belə. Nə kompotu? Ha, o, tək kompot düzəltdirmə, o, hər şey düzəltdirir. Orada meyvələrin reseptini asmışam. Prosto ona da elektrik şey lazımdır. Gözdə, onu hamısını əl eləyəcəm. Bəh. Ha, bu ətlər nə gec bişirmiş. Həy, amma onun gərək yemək bişirək biz risk şeylə deyik. İkinci batarya ara getdi həbdənə. Silah zat da götür, ha, bu arada. Darıb, darıb. Battery charger. Heç nə, bu başqa şeydir. Nəysə, nə boş şeylər var, hamısını apar ora qoy. Titanium ingot lazımdır. Konkret yolda haradasa gəyib doldurmalıyıq. Place robit, 3 dənə də kakos. 1, 2, 3. Davay, bişir. Kokteyl. Bu 1. Bundan 3 dənə düzəldə bilərəm. Sonra nə düzəldə bilərəm? 2 kakos, 1 ananas. Bir də çiyələk. Elə bu qafiyə edir, 2 kakos, 1 ananas. Deyən, red melon da var burada, bu nədir? 2 kakos, 1 ananas. Red melon? Ay, bu tərəvəzə haradan tapdım, varmız idi, belə şeylər. Deyən, bırax görürüm onu, melon lazımdır. Ayda, melon yoxdur. Melon olsaydı, melon juice cəhəlidir. Ay, atı ömrə, gidib əkərdik. Toxumu görürüm, görürüm, bəlkə varmızdır. Melon, gözdə, bananas seed, strawberry seed. Pineapple, mango, palm. Mango var. Mən qıcıq olam. Bu adam çox tez acır, çox tez suzluyur. Ha, o əsəb verir adama. Aparım, qaytarım.
Drinking glass? Ha, drinking glass düzeltməliyəm mən hələ ki, kokteylləri özümüzlə götürə bilək. Da 10 vermir üstündə. Ayda bir dənəsinə, ay 20 dənə, ayda bilmədim 20 dənə banka düzəltdim. Murad qış mürəbbə bağlamalı olacaq səndən otur. Qışa hazırlıq versiyası. Konkret kakos hanı be? Kakos hanı? Ha, burada. Kakostan balıq. Mən kokteyl düzəltməklə məşğulam bu dəqiqə. Mən də yemək pişirdim, gəl ye. Hoş olsun. Pişir, pişir. Ayda, sətir ki, aa, buna bax, bu nədir? Balığa bax. Balıqsa bağırsan balığa bax. Bu mebel dəyişmək lazımdır. Bu da qəşəng şeylər açmışıq. Edəmmi? Aa, hə, daha əməli başı taxtadan su uzatmışdı. Suyu elektrik təmizləyən var uca burada açmışıq. Hamısını açmışıq, hamısı elektrik istəyirik. Bax, tamam. Mən bir şey deyim. Mən bu xalanı bəyəndim. Tamas alma, get burdan. Paltarın deyirəm, acaqlıcı. Mətbəxlə uyumludur, bəyəndim. Sevdim. Aa, burada şey tapdım. Palm seed və nə? Watermelon seed. Qarpız. Qarpız. Qarpız, qarpız. Qapıç, qapıç. Gözücüm, əkə bilən mi? Hədə yax. Oh, oh. Sakin ol. Şimdi neyini? Bir dənə require drinking. Sonra. Sonra. Aslında bir şey yenəmiz var, gedək. Gözdə, mən kokteyl düzəldirəm axı. Bir dənə ananas. Bu kokteyldən elə bil 2 dənə kokteyl düzəldəcəm. Birini sənə, birini mənə. Alı, bəli. 2 ananas. Bak, xiyara bax, indi acından ölür. Bir şey var. Qobdən yeməkləri bişirək gedərik. Yaxşı olar, mən nə olar. Yəni, bişiriləsi bir konum da qalıb, iki konum. Da ondan sonra qutarırız deyəndə. Yeməyə qalmır, çiy, balığımız alınır. Gözü biraz balıq tutmuyoruz, arfaqsız. Ha, bir dəqiqə, balığı, balıq tiyərinə alıqdırdım, hə. Bir dəqiqə, beytə biz nəsə qoyurduq, yoxsa elə bir atırdıq. Beyt akula üçün qoyurduq, amma balıq tutan elə belə. Yox, balığın ucuna. Ay, bir haqda deyəsən, təzəsi gəl. Ay, yox, tutur, özü tutur, ya. Ay, gözlə, balığı necə tuturduq, yadından çıxıb. Hara gedirdi, o tərbə gedirdi, mi? Yox, hə, bilmirəm, ya. O şeydi, o Sea of Thieves-də onu səhv saldın. Hə, hə. Siz də görəyiniz, necə gedir, bir dənə bu, bir dənə ananas, iki dənə də kakos. Bişir. Deməli, indi qulaq az, nə qayırıram. İki dənə kokteylcə verəcəm sənə, denən hə. Hə. Ən əsas budur, yəni bil. İki dənə kokteyl verəcəm sənə, viso. Yeməklər də mürəkkəb yemək düzəldə bilmirik. Aha. Hə. Ona görə də sadə yeməklərlə gedəcəyik. Özündən silah götür. Su falan çox götür ki, bankanı götür. Kokteyllər düzdür, bir dəfə içəcəksən dolduracaq polunu. O kokteylləri sona saxla da, belə deyim. Ən axıra. Sadəcə qəşəy balıq tutdum, və yaxdan mən də deyirəm. Tut, aparıb satarıq. Orada nadir balıqlar var. Rəngli falan. Yox, orada rəngli balıqlar falan var. Onları satmaq lazımdır, yemək yox. Mədə nə yapabilirim? Gözüyəm, balıq tutan var bizdə yenə. Məndə özümdə vaydır da tutdum. Balıq tutan, balıq tutan. Bəlçətli şeydə, adama at saxlamaz içərdən. Choose bait yazır, bu nədir?
Mən nə edirəm? Sağa basanda tuz beyti olur, amma beytsiz mən tutdum bayaqdan. Nəsə o beytdən daha qəşəb balıqlar tutursam. Yəqin ki. Yoxsa daha çox tutursam bilmirəm. Amma belə yəni normal atırsan at saxlanmaz da. Aa, buna bax, beytlərə bax. Gördüm brat, 3 dənə beyt var. Prosta. Aa, bunu outpost at. Ay, sən xəbərin var outpostda nələr var? Mən elə bilirdim 2-3 dənə resurs var. Bilsəm nələr var? Təzə reseptlər. Yəni əşya resepti, əşya resepti. Olsun. Aha, rav nə? Mak. Yox, bundan çıxır. Pomfit. Ayda təzə balıq növləri var ya burada. 4 dənə balıq tutmuşam ayrı-ayrı. Hə, çoxdur balıq növləri demirəm. Bəziləri nadir balıqlardır. Nadir balıq. Gedək sataq da, gedək outpost-a tapaq şey, təzə yerə getməmişdən əvvəl. Prosta gözdə. Balıq satıb nə alırdıq? Demirəm, qəpik verir bizə. Gedə birincisi... Qəpik nə inirdik? Qulaq az, qəpik nə inirdik? Şeydir. Qəpiklə zibil kublarını bir yerdə şey eləyirdik. Nə salırdıq? Zibil kubunu bildim. Balıqlar, balıqlar doldur. Doldur balıqları. Səhər çıxan olana qədər tutacam. Ay kişi, doldur balıqları, yemək yiyək, gedək. Getduq. Heyvanlar baş aşağı gəzir, amma çünki suları yoxdur. Qoy su verim bunlara. Onları sulamırdı biz. Çiçəkli orada otları şey çıxması üçün şey lazım. Nəysə getdik. Haradasan? Getdik. Gəldim. Gəl Elani xalanın sözünə bax gəl vaxtında. Hə. Elani xala deyəsən ağır qadındır. Çox yavaş yeriyir. Mən də bunu bəyaqlığına deyirdim. İnanılsan, shiftlə yerdim, yerimədim, eyni şeydir. Demək olar ki. Ya, çox az fərq olur, day. Bunun təsiri olar. Mən qaçmağa ucərinirəm, inanırsan. Bilirəm ki, qaçdıqca acacam. Ona gedirə qaçmaq istəmirəm. Ha, demirəm. Ha, gəmini biraz qabağa verək, aç ki. Ay, gəmini qabağa vermək çətin olacaq. Oradan döndərmək falan var, gəl ondansa gedək. Öncədə niyə əziyyət verir yaxın? Ay kişi, nə qədəmdir ki, onsuz da bud buradır hə? Deyil də, problem deyil. Yox, onsuz da oradan çıxıb getməli olacaq başqa yerə. Bir də bura araya soxaq, bir də sonra gəmini çıxaramayaq. Gəmi yekədir də. Gəmini çox yekələmişik. Daha zordur, da burada zordur. Düz deyil, zor olmanı zordur. Hə? Bu araya soxa bilər deyil. Bu araya soxub, amma sonra çıxarmaq var o gəmini oradan. Gör nə boydadır, bura Bosfor kanalı boyda şeydir. Ha, bizim maşınımız burdadır, qar maşını. Adamla gəlmişik. Ha. Biz deməli bir dən çıxmışdı bax onun suya, yox. Yox, yox, çıxmamışdıq. Deməli burada tema nədir babaş? Bir gedək o pal pal şey qəpikləri xərcləməyə yer var idi. Gedək oradan özümüzə istədiklərimizi alaq. Ha, ara getdi bənsiz. Ay, getmirəm. Gəl, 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 həyəcanlanma, sən qoyub gedərəmmi? Qorxurdum suda. Otur. Getduq. Sütada. Deməli mən yola azmışam. Daha doğrusu bilmirəm yollardadır. Mən niyə tav açamıram? Hara getməliyik ki biz indi? Biz yadındadır bunkerə, bunkerə gedəcəyik. Sola, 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 sola. Birinci iqlulara gedək, iqlulara. Oradakı şey şüylərə alaq. Hardaydı o? Yenə səhv gedirsən. Ver, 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 ver mənə yada. Sol, sol, sol tərəf. Full sol. Düz go. Hə, bax orada iqlud. Ha, iqlud. Prost, elə iqlunun altında bunker də var. Ola, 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 sən biraz tutuşdun. Ox, qəşək. Yekə iqlu başladı, gedə bilən yekə iqluya. Deməli, burada nə var idi? Xalça, xalça mən götürdüm keçən dəfə, ya yox. Nəsə, bir dənə xalça. Gözəl, o hansı iqloydu? Bir dənə stol. Hansı iqloydu? A, stol deyilmiş, xalçaydı. Bir dənə kruşqa. Big spender, bırak, eşq olsun. Bir dənə də şey. Qəpiklərimiz neçədən qalıb gözlə? Aa, abi, nə götürsəm 2 dənə verir. 2 çaşqa verir, 2 boş qab. Burad, hardan baxsan ona? Yo, çaşqa boş qab olar. Qəpiyə hardan baxırdın? Şeydə, o Y düyməsi, T düyməsi. T düyməsində 24 dənə qəpiyimiz var. Götür getsin. Nə istəyirsən? İkimiz birdən xərcləyirik, yoxsa sən xərcləyirsən, mən də götürürəm. Hə, mən xərclədim. Nə istəsən get. Hə, opşudur. Yəni adam başı belə deyim, hamısını götürsən belə yenə qalır. Bax bu birinci ilə ikincini götürmə çünki üzə verdi ondan aldım mən. Birindən ikini. Bəs təşandan qalıb. Bax, çiçəkləri də bax. Çiçəklər də hərəsindən bir dəfə alsaq bəsdir.
Hə, sən al da, mən daha nəyə girəm. Hər hansısa bir dənə al. Sən də şəkilləri götür də, məndə yer doldu axı. Şəkilləri onu. Atma da problem deyil. O ilk 3 dənə şəkili götür. Hə, yaxşı. 1, 2, 3. Gəlmədə. Tək-tək götür, atmalısan. 3-cünü götür. Su, yutduq. Hələ qəpimiz də artıq qaldı. Lazım olsa qayıdıb şeydən də ala bilərik. Tangarodur nədir oradan. Hə, su, getdik. Bunker ardadır. Bunker bilirəm ardadır. Maşın ardadır. Hə, maşını niyə insən? Bunker but buradır. Yox, mən qaçıb da... Mən kablukda gedirəm. Niyə belə yavaş yeriməyə başlayır? Gör, orada masket var. Neyinirsən? Burada da giriş onsuz da. Giriş burada da onsuz da. Mən matı şeyimi, yeməyimi, suyumu azaltmaq istəyəm. Gəl. Tapdın girişi, zarfatsız. Uyda, qorxuludur bura, tez gəl. Gözlə. Gəl. Mən deyəsən silah çərtdən biraz az gəldim. Bir nizə götürmüşəm. Eyb yox, 2 dənə nizə mən götürmüşəm. Buna da geniş yerdir. Bu, bura nə dala? Titanium ore, öpürəm də. Gözlə, yuxarıda bəzi zircivillər var, onları götürək. Yığ. Titanium ore tapdım, aç ki. Zor, mən də birini götürdüm. Bir dənə də titanium. Uy da, bu nə dala? Bir var yox şey. Uy, bura, birbaşa metal tapdı. Aaa, metal ingot falan. Metal ingot tırıq qədərdir, o lazımsızdır, onu tulla geçsin. Ay, yoxa hazırında. Mən də sadəyirəm, lazımsızdır. Bax, məsəl üçün, burada, bura, bu otağa nə atsam, bunları götürmə, ha. Lazımsız şeyləri atıram bura. Titanium ingot. Bu otaqdan heç nə gəlb götürmə, bax, nə deyirəm. Sadə zirzibirli bura atdığım. Dəmir, dümür. Titanium ingot varsa at mənə, yer tutmasın səndə. Bizdə Red Melon şey var, resepisi, bilmirsən. Red Melon, hə, var. Nə adı nə deyil? Red Melon. Red Melon. Gəl sən atın, bax. Olmalıdır. Əbrədən olmaz, təzə çıxıb, mən saxlayıram yəndə. Gözə yədə bax. Al, sağ kartoşka attım 2 dənə. Sən ona bax. Hə, var, babaş, var, attım onu arxaya, deymə. Arxaya, okey. O var, onu divara astım gedəndə. Şu, rahat. Şu. Buradan ara gedirik. O bir, o ikinci bunkere. İkinci bunkere. Oradakılar yığmışam. Titanium ore at mənə, səndə yer tutmasın. Titanium ore ilə biofuel varsa göndər mənə. Bu titanium ore. 5 dənə var, ya, zordur. Gəb ulan, hamısını atın. Ayağındakı şəpşipləri götür. Mən yer olmasın deyə geymişdim. Şeydir, hamısı boş, lazımsız şeylərdir, gəl. Zorafa düşsən, ha? Glass. Hamısı da o, itırıq qədərdir. Bir dənə şey götürə bilərsən. Yaşlı götür. Wine godu. Sö, götürdüm, getdik. Gəl, burada gəl. Tap məni. Hard tapım sən, hə, gördüm. Gözüm də nə? Brat, biz təzə yeri açmışıq əslində, yəni gedəcəyimiz yeri. Utopiya, 34-37. Otur. Utopiya getməliyik, brat, 34-37. Bununla da bitmir. Biz elə bildik ki, buz dövründə bitir. Buz dövründə bitmirmiş, hələ bir dənə də yer var imiş. Və ezə, T düyməsini vur. Yəni, T düyməsini vur. Görünə qədər şey bəziyiblər Utopiya sözünü. Belə rəhli zatdı. T düyməsini vur. Lap Utopiyanı görsən. Gedəcəyimiz sonuncu yer Utopiyadır. Məndən yaçılmı Utopiya? Teni vur. Solda görsən... 34-37 açılmır məndə. Açılmır da, çünki getməmiş. Ora açılması üçün getməliyik. Haa, bəs deyirsən rəngli falan ona gedirdim. Ox, silver smoothie nədə? Allah, belə şey var burada. Nə cüz var, nə qəşəb. Plastikləri götürmən ağdı. Mənim or gördüm. Titanium ore, onu götürdüm. Crate var burada, gəl bunu götür. Hoppa. Titanium ore, titanium ore ilə şey varsa at gərsin mənə. Yox, scrap və taxta gəldi. Səd. Burada bir dənə də titanium ore. Brat, burada yemək zadı var. Bir dənə də var. İki dənə də gördüm. Biri burada.
Götür onu. Bu da lazım değil. Decoration package. Bunu da götürdüm. Bırak. Neye götürüm? Ya bunu bunlar götür ikisini de. Bu bir. Kutu, kutu. One God 2. Bir de burada bir tane de tutan. Hani gözde. Ay da ne kadar titanium var var he. 9 tane. Yaxşı da işimize yaradı. Qayıtdıq gəmiyə. Ben burada böyük çarpancalarla niye görüşmədik biz? Deməli o yox imiş böyük. Sən deməli. Yox. Mən onu heç görməmişdim. Ola bilər sən onun gözünü. Gəl bir dəqiqə gedə sən göstərim onu. Gedə apar. Apar göstər görüm onu. Apar. Böyük çarpancalı. Çarpancalı yox. Biz nə ilə döyüşürdük? Ədə həşərat. O yox idi. Brat. Elə şey yox idi. Sən gözünə görüb görünüb o böyük. Şizofren amma mən. Ha. Gözde gedek. Özel lazımdı bize onu. Niye döyürük ki gedek? Yaşayırdı öz için. Yok Murat. Ben öyle bir varlığın yerinde olmasına dözem ben. Gedek. Ben etağı ondan dövüşmeyi hiç istemiyorum. Özde en çok da ben istemiyorum. Ama dostum, ama inan... aparırsan ki dava yapar dövüşe. Yoksa ben inanmırsan o inanmamağın lezzet edemedi. İstiyorum göstereyim. Yaxış deyən gözəl amma bu nə var ya? Kakos sat. Kakos səsinə yemək istəmirəm bunları yeməyim. Yev at mənə mən yeyərəm. Ey yox ey o birisi yeməklərdən doludur. Bu adam necə? Daha buralar heç bir sürü paltar lazım deyil də düz deyil. Brat bax bura bax gəl bura. Həşəratlar mı burada yerdə idi? Burdan görünür. Hanı yoxda heç biri. Brat Səhbət bilsəm nədir, nəyə görə inanmıram? Oyunun fayllarında yoxdur böyük həşərat. Hə, onda getdik heç bir şey. Getdik gəmiyə. Haradasan hə, vəsə, sür. Sür gəmiyə. Gedək təzə əraziyə çıxaq. Gəmiyə? Hə, sür. Adanı yaxşı gəzmədi yaxşı. Hə, adada onsa başqa heç nə yoxdur, adanı kuruq vurmuşuq. Bəlkə biz sahillərinə baxardıq. Hey, yox səndə nə olacaq? Brat, əsas kontenti udmuşuq. Başa düşsən? Biz düz gəldik bura. Burdan idi, Brat. Burdaşım, burdan deyildi. Ə, deyən gözlə görüm, sür görüm sağa. Ay sağ, burdandır. Burdandır, burdan. Bu buzdur, mən elə biraz su diye. Hey, yox, buzdur, düzdür. Tana qabaqdan görürəm bizim raftın şıxlarını. Ha davay suya sal maşını, davay suya sal. Razgonla. Niye? Ya onsta fisio da şey yoxdur, mənası yoxdur. Aha naliyyət verir. Ya kim mi geldi? Yeri var idi. That's not the food. That's not bad nə nə pis deyil nali. That's not a boat, boat. Boat, ha, gəmi bad oxudum mən də dedim. Deyirəm pis deyil zat. Pis deyil də. Suyun içindən buz keçir, mənə elə gəlir. Şeydir, su dalğa, elə bil nəzərə almırlar da. Üstündən keçir də göyə. Bəlkə o da sürüşür. Su buzun üstündə sürüşür. Sizin bir şeydir. Ağrı çox gələndə tez gəldi ilə bu. Çünki kəsində və orayla atdıq orada maşını, buraya kim sürməmişdi. Ya motosikletlə çox sürdü. Hə, çox qəribə 3 dənə kokteylim var. Bəli, yox. Hansı ki reseptimiz yoxdur. Saxla da, kokteylləri saxla. Kokteylləri saxladım, amma iş xərcləmək olmaz. Deməli, nə varıq? Resursları yığırıq. Mən aparım iqnotları əridim. Görün bizə nə lazımdırsa onu şey eləyək. Düzəldək. Hə, mən də qoyum. Haradadır? Deyəm, məndə niyə burada butulka var? Məndə burada boş butulka var. Sən verim sənə. Bura belə pis çıxmasın. Butulkanı niyə yazam? Bax da, bura. Şey, İndi hamının öz şeyləri var. Mən resursları sənə vermişəm. Hə, da vermişəm. Mənə nəsəsən? Hə, mən boş bursan gedib şişirəm. Qafı niyə şişirsən gəlib, hə? Görmüsən, əridirəm, yığıram orada, şişədirəm. Meyvələri bura ataq. Adı, yəni, qarpızla kokteyl düzəldə bilərəm. Üç evim. Hə, otağın. Sonra bir dənə stolun altına qoydum burada. Neynə məşğulama. Brat, bax, iki dənə çaşqa var, iki dənə çaşqa. Kompüter ekranda ayağım üstü olsun. Hə, gəl bura bax. 2 dənə çaşqa var. Birini sənə qoydum, birini özümə.
Preparation. Boş qab da 2 dənədir. Bax, birini də sağa qoyuram boş qabın. Birini də özümə. Ayınca sevdim. Bekarsalığın dərəcəsinə. Sonra bizim burada çiçəklərimiz zad var. Gözəcəm çiçəkləri mən bu otağa yığmışam. Hə. Zad təcili bizə zibil lazımdır. Zibil yığan maşınımız bütün zibilləri təmizlədi. Şeydəki raftın ətrafında heç nə qalmadı. Şeydən içində, setkaların içində. Yox. Uy, bura nə var? Zibil maşını yeyinir abi. Nə var mı sana ala? Ala çiçəkləri də sən atım otağına bəzə. Gözə görə şəkil məşələ baxıb görüm nə var. Al, bu 1. 2. Bu da 3. Attım arxana. Tak bunlar okey. Hər şey burada okeydi. Hər şey. Hə getdik titanium ignot. Hər edək. Ay, hər yer gül çiçək oldu. Necə sevdim, necə bəyəndim. Bəh. Rəft çaldı mənə bəlkə. Bir dənə sual verim. Bir dənə get məhərin yanında dur. Məhərdə kimdir? Hansı məhərin? Yanda, sağda, solda şeylər var. Onların yanında dur. Durdum. O şeylər. Hə, bir dənə durdun. İndi heç nə dəyişmə. Gör mən orada basdıqca istiqamət dəyişir. Şeylər çevrilmir, yox. Strelka çevrilir üstündə. Yox, bəlkə heç bunlar çevrilməsinə ehtiyac yoxdur. Yenə də dəyişilir. Yox. Yox, çevrilmir amma. Qoşdum. Mən qoşdum. Hə, çevrildi. İkisi də çevrildi. İki, hə, yenə çevrildi. İkisi də. Əla. İşləyir. Kayf. Okey, bunu işlətdik. Bunu işlətdik. Əsas buydu. Sonra dayan. Anchor. Burada mürəkkəb anchor var. Remote. Babaş. Bilsən nə zor bir şeydi bu. Adiyə mühərlilər söndürüm. Zor olan bilsən nədir? Nədir bu? 8 dənə titanium ingotumuz olsa, şeydir, anchoru da remote eləyə bilirik artıq. Daha bir də düşməyəcək aşağı anchordan ötürü. Mən otaqdan hamısını idarə eləyə biləcəm. Əla bura. Zor şeydir. 8 ingot. 8 ingot. Bizdə 4-ü var. Daha doğrusu 5-i. Ya yox. Yox, 4-ü. 4-ü bizdə var. Ha, okey. Çiçəyi qoy yerinə qoyum. Konkret baba temadır baba. Buna bax, nə zordur la. 630. Mənə bir dənə maraqlıdır. Yaşıl biz getdiyimiz yerdir, yoxsa mavidir biz getdiyimiz yer? Vəbsəm, deməli yaşıl adalardır. Denən, hə, bizim getməli olduğumuz yer. Mavi isə quest related yerlər, yəni bizici olduğumuz yerlər. Lazımsız yerlər. Burad, balaca outpost var. Davay, anchor vur. Anchor yox, ya da yox, vurma. Niyə? Anchor vurma elə. Lazım deyil işini eləmək. Ada görürəm balaca yanda. Bilmiyorum. Gedirik ki. Mən furamdım içəridə. Zor deyək, bu hər şeyi burdan idarə edirsən. Biz burada olmuşuq. Xəritədə necə görünmür bu? Don't know. Ayda, biz burada olmuşuq. Xəritədə ona görə görünmür. Ya? Yo, ağaclar qalmaq. Mən getdiyimiz yerdə ağaclar qırıram. Ha, əgər adı tərdən yenilən, o başqa. Yox, olmamışıq. Haradan bildin? Dəmir axtaran cildir. Burada ananas var, ya götür. Götürür, hə. Düz dağın üstündə. Nə? Şey, xəzinə. Nə çıxdı içindən? 2 dənə titanium or. Bir də decoration pack. Ah, boşqab düzəltməyi öyrəndik. Boşqabdır, yoxsa altlığıdır? Cutlery, boşqab. Şov götürdü meyvələri. Hər şey, bu adanı elə sümürdü ki, o başda elə bir. Getdik. Hindistana gəlmiş ingilizlər kimi. Buranın bu gün batımı var ha, gün batımı, gün doğuşu var, amma heç bir oyunda yoxdur. Var ki bəzi oyunlarda, amma çox süpürdü. Bir ilaç paylaş.
600 metr o tərəfdə və çoxlu əşyalar görürəm yolda gedən. Ah, bed burdaymış amıq. Düzətmək olurmuş. Mən bed axtarırdım. Hah, gördüm. Ay da, yekə adaya gedirik babaş, yekə adadır. Allah. Xoşuna gələcək çünki hündür ağaclar var. Burad, sənə hədiyəm var. Böyük adadır, Burad. Ayılar hədiyəm var. Ha, nə hədiyəsi? Hanım, sizə hədiyəm var, haradasınız? Mən kravat istəyirəm, yenə düzətmək. Kravat... Haradasın? Ha, buradayım. Tanışıram, ha. Hədiyəmi qəbul edin. Aha. Öpürəm. Mən hiss edirdim ki, zor xalaşqayam, amma da bu qədəmdə yox. Nə danışırsınız? Siz ən zor xalaşqasınız. Gəl şeydir. Qavaqda qəşəy ada var, yekə ada. Gedək, gedək. Çoxlu... Bu ayı adası oxşuyur. Oxşuyur, amma o deyil. Mən sevmədim şəxsən, burad, yox. Mən konkret hədəfim şeydir. O, ankoru da avtomatik eləmək. Eləsən, bəl. Onu eləmək üçün nə lazımdır mənə? Gözlə görüm. Ya onu eləməmiş növbət adaya getməyəcəm şeyə. O missiya adasına. Burada qəşəng şeylər olur. Aradır bura belə. Ay, mən hiss edirəm burada. Ayın iyi gəlir. Ola bilər. Gəlmirsən bura? Yox, mən xəzinə axtarım. Arılar var, arılar. Arılar gəl, arı. Bal. Bu arada arını öldürmək olur. Ha. Nəylə? Burad, şeydir. Gəmidə şey var, onun üçün setka var xüsusi. Atırsan, tutursan gəmiləri. Gəmiləri, balıqlar, şeyləri, arıları. Tutursan, nəylə, öldürmək olur. Gəl, burada radio, madio, nə bilər, nə var, bu ada böyükdür deyə, burada xəzinə də çoxdur. Ev, mev. Burad, keçi var burada, keçi tuta bilərik. Old pick honey. Honey, götürüm də, hə, yığım. Götür, hə, yığ, lazımdır. Ayılar mənə soxmasın. Banka ilə bir yerdə onu şey düzəldirsən. Ayılar sən yığ da. Aa, şey, trading outpost, burada. Hanı? Burada, lap təpədə. Keçi bu deyil burada. Brat, burada nələr var ə? Ya, shipping bait, plastik 100 dənə, 70 dənə, 90 dənə, 100 dənə, nə dənə bu? Çil ala bilirik, turmeric, reseptlərə bax. Reseptlər, air horn. Şey, nəyəsə elə deyə bilirik, bəs sizi bilirsə elə gəmirik axı, brat. Ancaq gic-gic balıqları seyir yazıb. Məsələ bilsən nədir? O gic-gic balıqları tutmaq üçün fishing bait var, onu almalıq lazımdır. Alaq da var. Gedək alaqda gəmidə qaldı şey. Trash cup. Trash cup hanı? İstəmir axı trash cup. İstəyir də, fish seç də, seç. Nə? Gəmiyə qayıt. Gəmiyə qayıt, trash cup götür, mən də ona kimi şey eləyim. Burada... Hansıdır satmaq trash cup? Brad, get trash cup-u götür, gəti göstərəcəm. Yaxşı, adadayım kəsirəm. Burada deməli bizə nə lazımdır? Bizə çili mili lazım deyil, onsuz da ala da bilmirik. Trade coinimiz yoxdur çünki. Burada nəsə qum var, deyil əmr. Qum qazmaq lazımdır deyilsə. Yo, başımı bırax. Titanium or ala bilirik sonra. Buna bax, uff. Şeydi, quş qovan var, Quş qovan var burada, advanced səviyyədə, daha güclüsü. Allah, süper. Sonra xaladinik. Oha, xaladinik. Götür. Burad, üstündə xaladinik söhbəti artıq real söhbət olacaq. At görüm mənə. Üstündə xaladinik varmı zad? Yerdə. Hə, sən almaq istəmirsən özünün işinə? Mən burad tək şey aldım. Bax, simple fishing bait. Aldım hamısını. Başqa onsuz teşini alamırıq. Şeyimiz çatmır, trade coinimiz çatmır. Tier 2-də. Mən görmədim axı onu. Nə tərəyi? Sel, harada tapırsan o selini? Nəyi? Necə alırsan? Nəyi alıram? Aaa.
Brat, burada deməli tier 2-də buna bax. Blueprint var, advanced medium crop, advanced small crop, large crop. Şef papağı var. Çeydi də, bir sənə tərdi, balıq tutmalısan, balıq satdıqca sənə reputasiya verir. Hə, reputasiya. Reputasiyanı verdikcə T2, T3 açılır. Buna bax, burada T2. Şey signal var, burada X0 oyunu var. Stones nə qovu oynayırsan. Disguise classes. Viking Horn. Advanced Gear şey, total deyil ki. Brat, burada surf tahtası var. Asadın maska var diye, Inquisition mask, ha. Bundan niye giyinir valla? Titanium orijinal. Brat, detail plank var, canteen var, diving helmet. Sunglasses, gaga istiyorum ben bunu. Pirate hat. Pirat hat. Bula, ne zor getti balık tutmağa. Ayda götürmem şey işin üstümüzde. Sen aldın bir kurtlardan. Yok, bende işte yok. Bakalım bir saniye. Ha, yok, ha. Brat, ayı. Təbrik edirəm. Ayı. Oh, anormal balıq tutdum bir dənə. Sharp carp. Ay brad, ayı öz üstümə çox pis gəlir. Haradasan, gözə gəlirəm. Sən haradasan, yə? Brad, haradasan? Harda, harda, harda? Ayı nədir? Ayı, ayı. Hədi, sən də onun bir tayı, hanı ayı? Sən özün haradasan, vabşə? Öldürdüm, hə. 19 dənə də balıq tuta bilərəm. Hə, sən bu, hə. Qoxdum, yə, dedim, aldıda kim gəzirdi. Forest'a getdi ağlım. O, akulaya bax sahildə. Sən yiyir, hə, bu sən yiyirmiş. Haradasan? Balıq tutmağa gəlmsən, hə? Şey yoxdur axı, tanım. Gəl burada, gəlmə. Akulanı, akul. Gəl bura. Tərç oldu. 2, 3, 4, 5. Al. Burada. Bu adi beytdə axı, sadə beytdə. Sadə beytdə sadə bal var. Aparım onu satıram. Bir sənə də növ... Çan balıq. Progressiya. Aa, vso. Qutardı məndə hər şey. 7, 7, 15, hə. Gedirəm satmağa, görüm nə verir. Qoy görə nə verir, hə, sataq. Sell. Netdən bir dənə tutam. Glowfish. 10 reputasiya verir. Netbinger'də 10 reputasiya verir. Brat, bir sənə qədər trade coinimiz var. 15. A, glowfish. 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 Glowfish ben. Glowfish. Ablasam. Ben ne alak? Tier 2. Brat, tier 2 için 15 tane balık tutmalıyız hala. Belki hala şey işte almayak. Ben aldım, ben resept aldım. Sevip tanıştıklar. Red Beat Shot aldım. Spice Pine Berry alabilirim. O da kokteyl. Onu da alaq da. Ne gelir bizden? Salmon Salat da aldım. Air Horn aldım sahtim. Bir tane. Wardrobe'u da aldım. Vso, her şeyden bir tane aldım. Vso. Burası da yerim yoktu. Koy atım bana. Ayda 200 şeyi. 200 oldu la. Bir yok. Başka adada elə bil bunu tapmalıyıq təzindən bu posttan. Yenə almalıyıq. Gəl. Neyse bunu almadık, bunu sonra alırıq ne vaxt. O nedir Murat? Reseptte, xüsusi reseptte turmeric zat istiyordu orada, onu almadık. Melonsuz ne edebilir? 2 tane kakos. 5 tane koyun. 2 tane kakos, 1 tane ananas. 1 tane strawberry. Murat, çeyleğimiz kurtarır, çeyleğime lazımdır. Benim otağımdan haberim yokmuş gaga. Neden? Otağımdan. Nələrim var? Otağım əsl zibildi xana. Elə bil ki gerçək otağım da bildin. Ha. Oh, bu nə dolu şkaf, əməlli başdı. Valla paltar dəyişmək üçün şqaf. Buna bax, paltarıma bax. Paltarım nətərdir, brad. Buna bax. Xotladıq. Getdi 600 metr o tərəfdə təzə ada var. Brad, ayı görmüşdün bu oyunda. Nəyi? Ayı? Ay.
Fazla cevap yiyorsun ha. Buna bak. Ne zor da. Öz otağından pəncərədən çölə bax. Ya mənim otağımdan fərqi yoxdur. Oy baba. Mən də özdə qapıla qoymuşdum o tərəfə gözü açım onu. Aa, ay deyirəm o sən öz aramızdır. Ha, pet sat. Mən kravat istəyirəm. Palm leaf plank. Aa, bu arada otağımdan balıq tuta bilirəm aş. Ha. Ay. Smart. Mən bir şey deyim, əsl həyatda da belə bir rahatlığım olsaydı, otağımdan balıq tuta bilsəydim ya. Mən otağımı tərk eləməzdim zət. Ha, otağı dəhşət bir şeydir. Şov, bırak. Mən özümə kravat dikdim. Mən də bunda şəxsən rahat olaram yəqin ki, amma gəlib baxaram sənin kravatına. Mən moşnu qadınam da, moşnu qadının moşnu arvadı nədir, kravatı olmalıdır. Moşnu kravatı olar, ha. Qırılmasın. Həm də ki, qırılmasın, ay sağ ol. Həm də ki, yer baxımından ekonomiyadır. Uy da, nə zor, nə rahat da, ala. Yer cəhətdən ekonomiyadır. Hə, indi görəsən. Şeydən daha şeydir. Onda qaça-qaça gələrəm. Qamaq. Qamaqı da çölə qoyaq da, təzdən ayıraq. Kimsə yatar, qonaqsa da olanda yatar. Hə, qoş qapıma da. Ya da ki, laf ucuna zadına istəyən qoy. Yox, yox, gözə kravata baxın. Yer cəhətdən şey deyil, bu daha böyüdür məncə. Yox, yox, enlidir, bax, enlidir. Burada məsələn, nə qəşə girdi. Çox rahat, çox rahat görsənir, hə, bəyəndim. Ha, red bir... Burad, mən quş, quş, ay, quş öldürür məni. Barta. Ha, yekə quş, başıma daş saldı. Burad, yay, ox götür. Varımdır. Gəl, butana xiyar burdadır. Qaqa, sivid yığıram, sivid. Əz, sividin ağzına box, görmüsən quş başıma daş salır. Demədim, əz, sivid yığ çoxlu. Əz, gəl görüm. Canım qutardı. Hala, yekə qartal... Əz, yekə qartaldı, başıma daş saldı. Mənim ağlayan. Murat, lap yuxarıda. Murat, biz badlı olmuşuq. Olmamışıq, post var burada. Çox oxşuyuram ama quruluşu. Bir sən alsa da evizdə, gir videoya baxa bilərsən. Dəvəni götürdüyümüz adaya. Dəvə deyiləm. Ola bilər, o random... Ay sənin quş ağzına pox, ə. Ha, niyə quş? Ha, gördüm. Başıma daş saldı quş. Quşun ağzı... Mənə yaxın gəlmirək. Ox, yay vurdu, öldürdü. Əlində hiss eləyir, yay var yayın ona görə. Gəlmir, ha, heç yaxınlaşmır. Mavi sivitlər səndə. Gəlim götürüm. Ya quşla güləşirsən. Nəsə, quş orada, lap təpəyə çırp, quş başına daş salır. Hə, gördüm. Daşdan qalsa, deyəndə çox pis deyir. Oturdu. Həptana quş burdadır. Ay da, mən tapdı yenə bax. Gəldi, gəldi arxanda. Bu niyə ölmür ki? Orada bir dənə şıqaf qoymuş. Hamı şıqafda paltarını dəyişə bilirsən. Pis deyirsən, ablat, cazibələri görsün. Aha, canım dibdə. Akula yedi, yoxsa niyə? Hmm, iki dəfə akula yedi, bir dəfə də quş başıma daş saldı. Təzə öldürdüm axı, nə tez durdu. Quş ölməyib. Ha, akula, ha. Yox, deyil. Bunu tapdım, Murat. Qazdım bunu tapdım, bax. Tiki. Nəyi? Tiki, tikiləndi. Squidward tikiləndi. Bax, da. Gəl. Totem, Murat, totem. Belə baxanda o haqlıdır, biz onun ərazisinə girmişik, aha, mənim üstünə gəlir. Qəşək, bir dənə də daş saldı sənə. Ay, vurdum axı mən ona. Vurdun da, dəydi, canı çoxdur, bir dəfə ölmür. Bəs, şey tökülmədi axı. Töküldü, lələlər gördüm axı, töküldü. Quş burada suyun içinə düşdü, o bir tərəfə düşdü sudan. Deyəsən, mənim yanıma gələcək indi. Bilə, mənim yanıma gəlir, yox, get! Bir ağacın altında da. Düz mənə atdı uğraşdı aşağı. Dəydi. Yox, hoppandım. Ox, balıq tuta-tuta hoppandım, təsəvvür etsən. Burad, biz həm nə resepti var burada? Nə resepti? Yemək de pişirirsən, öləndə bir dəfən səni dirildir. Öldü. Şükür, ətini yıx. Ət, mən nə geç istəyirəm. Götürənə baxıram, qaqa. Çox pis yerlədir. Götürəm, Murad. Ət, düş götür, götürərsən. Ürəkli ol.
Mən burada bir dənə toyuğu öldürəmirəm də bayaqdan. Oxum da yoxdur. Neyse, cəhənnəm ol. Ata götürəmirəm. O qənimətdir, öldürüm götürəmirəm nədir? Onu götürmək lazımdır, mütləqdir. Palojinandır, başa düşsən sən. Bizim əcəsən götür. Məndə yaxın bol oldu. Gözdə gəldim. Hə. Hə, bir də bura dombalıb mən götürəmirəm bu. Mən götürdüm. Aa, götürdü. Məndə onda bug olmuşdu. Hə, o hər yerinə fırlandı məyə dayı götündən başına qədər. Papağını da verdi Allah, layiqsən sənin papağındır. Əş götür. Götür, nəyirəm? Bax baş var. Hə, quş bala. Allah bunları götür, Allah bunu götür, Allah bunu götür. Götür. Getdik. Yarın çalma. Şeye bas, bak, üçüncü perspektivi set bak. Baxdım hə, çox mənasız görünür. Yaraşdı burad, yoo, ben beğendim. Aha, indi görək bu nə istəyir məndən, nə tər düzəldirik bunu. Aha, bu, bu nədir? Ha, bax. Çox. Ankor, oy. Balina. Bura düşməyək, deyirək, yücə görə hər tərəfli tikək bunu. Aa, deyir ki, istifadə edəmək olmur. Çünki hamısı yuxarıdadır, hamısı mənim otağımla idarə olunur indi. Oldu, bay. Nice, nice, biz nice. Olduq şey, full. Amma başa düşəmirəm. Bunları mən niyə utilize eləyə bilmirəm? Requires raw material. Tutulayardım, gedərdi. Mənim sən nə istəyirəm, tikəm indi? Mən bir qatil adam ama nəsəl. Mənə gözlə, dayan, saxla, saxla. Dayan saxla, nə deyir? Yuxarı qayıtmalıyım ondan. Hə, heç nə, heç nə saxladı, ev yox, çıxdım. Getdik.